bilinən ki, səbirsizliyi ilə əstamaraçılarsınız, gözləyirsiniz ki... ...tərdə qalın. Amma deyim ki, Qəbələdə çoxdandır görünməyən bir sima start heyətində yer alacaq və həmçinin də itkilər də var. Daha çox da bu Qəbələyə aid eləmək olar. Bir qədər əvvəl reportajın əvvəlində Rüstəm sən bildirmişdin ki, Qarabağ keçən mövsüm qızıl dubla imza atmışdı, amma etiraf edək həmin qızıl dubla imza atan futbolçular bu heyətdə heç də hamısı deyil. Bu barədə də reportaj bu oyunun başlanmasına çox az bir vaxt qalıb, lakin onu da bildirək ki, bu oyundan öncə, birinci turun ümumən bütün oyunları başlanmazdan öncə bir dəqiqəlik sükut elan olunur və Azərbaycan futbolu böyük bir itkiyə üz verib. Ötən gün bu barədə danışmışdıq. Təəssüf hissi ilə bir daha bildirməliyik ki, Azərbaycan futbolunun ən məşhur simalarından biri Mübariz Zeynalov dünyasını dəyişib və bu səbəbdən də Azərbaycan 24-cü Azərbaycan çempionatının birinci turunun bütün oyunlarında bir dəqiqəlik sükut elan olunur. Biz də Mübariz müəllimin yaxınlarına başsağlığımızı çatdırırıq. Allah rəhmət eləsin deyirik. Tanış edəyik, qapıda 13 İbrahim Şehiç, 2 Qara Qarayev, 9 Reynaldo Silva, 4 Rəşad Salıbov, 18 İlqar Qurban. Bu barədə reportaj ərzində biz danışacağıq, amma gəl Rüstəm bu oyunu idarə edən hakimlər briqadası ilə də tanış olaq. Baş hakim Əliyar Ağayevdir, ekranlarımızda məhz onu indi görürük. Onun köməkçilərinə gəlincə isə Azər Əskərov və Coşqun Əsənov Qəbələ komandasının müdafiəçisi. Qalib ayrılır, amma hücum elə dəf edilməyib və indi qapıya zərbə indirilə bilər. Və az qala Qarabağ hesab açılacaq idi. Bir rikoşet gözlənilməz sıçrayış, son anda mən daha topun arxasında dayanan hər üç futbolçu sağ ayaqlıdır. Həm Rəşad Sadiqov, həm Qay, həm də Asif Məmmədov. Və bunu İbrahim Şeyh də Qarabağın qapısı da çox gözəl başa düşür və fikir verin 6 nəfərdən ibarət canlı sədd qurur. Topun arxasında Aleksandr Qay var, amma... Ev tapışıqda ola bilər, Arif Daşdəmirov da yaxında dəsində, onu da ötürmə gözləməyə deyər. Sonradan Arif Daşdəmirovun kəsərli cinay ötürməsi ilə Qay pauza verdi, zərbə indirdi və top kuponla küncə getdi. Qəbələri Qəbələnin heyətində bugün bu futbolçu yerinə yetirir. Cəmi Məndəsiz xəttindən 1 metr kənarda futbolçular qərarlaşıblar. Cəmi Məndəsiz mərkəzində ötürmə, başla zərbə növbəti cəhd və isə başlar! Nəhayət gözlədiyimiz an baş tutur. Qəbələ bu oyunda ilk qolu vuran komanda olur və bu qolun məlifi Sergey Zinyalovu. Gəlmə zərbəsindən sonra Qəbələ futbolçuları gəlmə meydançasında mübarizəni davam etdilər və yekunda həllədici dəstəni vuran Sergey Zinyalovudur. Növbəti təkrarını izləyək. Növbəti qarşılıq Şəmsəddin. Bir neçə dəfə biz bunu qeyd etdik. Küncə və cərimə zərbəyindən sonra Qarabağın cərimə meydançasında qarışıqlıq yaranırdı. Bir neçə dəfə təhlükəli vəziyyət yaranırdı və bu da məntiqi nəticəsini verdi. Qəbələ 1-0 öndədir. Bu qarşılıq nəticəsində bir anlıq Zinyov qapçı Şehiçlə izdə qaldı. Bu halın şahidi olmuşdur. Təxminən 10 dəqiqə bundan əvvəl Qulçu Qarabağ istifadə etməyə çalışır. İndi hücumdadır. Qarabağ sol cinaha top ötürülür. Cərimə meydançasında top göndərilir. Reynaldo qapıya zərbə indirilə biləcəkmi? Olduqca gözəl və küt zərbəsi birgə köməkləşərək İlvin Cəmalovla Rafa qaldırdı komanda yoldaşlarına baxdı. Cənab Məndəsində yalnız Pupov var, ona ötürmə eləmək olar. Öndürək tərəf açılır. İlər Qurbanov uzaq küncə ötürmə verməyə çalışdı. Burada Samir Zərgarov ani ehtiyatsızlıq eləsə də ani ehtiyatsızlıq elədi və qaydanı da pozdu. Əliyar Ağayev penalti nöqtəsini göstərir. Sarı vərəqə də Samir Zərgarova mütləq baxmaq lazımdır bu episodun təkrarına. Çox adi epizodda Qəbələ öz qapısına penalti gətirdi, mən deyərdim Samir Zəgərov. Tamamilə razıyam Rüstəm və mən qeyd edərdim ki, burada təhlükəli oyun zənnimcə var idi. Çünki epizodun təqiqanda biz bunu görəcəyik. Rəşad Sadiqov indi çox kəskin bir şəkildə hakim Əliyar Ağayeva öz etirafında bu epizodun təkrarını gözləyirik və izləyirik. Bu aşkar qayda pozulsuz. Əlbəttə Samir Zəgərov topu sinəsilə qəbul edəkən xeyli vaxt sirdi. Agolli pressing elədi və üstə gəl ayaqla zərbə də var idi, topa deyildi, rəqib futbolçədir, yəni hakimin qərarını haqlı saymaq olar. Richard Almeyda topun arxasındadır, Bizatos ne yoxsa Richard Almeyda, hakimin işarəsi gəlir, Almeyda
Kapçıya bakır, topa bakır, serbest verir. 1-1. Qəbələ Qarabağ oyununda hesab bərabərləşir. 1-1. Qolun adı Richard Almeida'dır. Ustalıqla yerinə yetirdi penalti zərbəsini, heç bir şans vermədi. Richard Almeida ilə əxalaya bildi. Düşünürəm ki, hazırda Qəbələ komandasının baş məşqçisi Roman Qriqorçuk peşman hissi ilə Samir Zərgərova baxır və düşünür axı mən niyə onu ikinci hissədə meydana buraxdım. Bəlkə bir qədər gec buraxardım. Hər bir futbolçunun başına gəlir belə. Amma özü səhifə yol verdi Samir Zərgərov, özü də heç etiraz eləmədi. Rəşad Sadiqov Dodonu tapır, Dodo qarşısında bir qədər qalır. Bizim oturduğumuz mövqədən xeyli məsafə uzaqdır, ona görə böyük səbirsizlə təkrarı gözləyirik. Əlbəttə Rüstəm, narahat olmayaq, biz uzaqda olsaq da hörmətli tamaşaçılarımız bu oyunu bir daha qeydə ki, 12 kamera qeydə alır və onlardan indi ən yaxşı rakursa malik kameradan biz həmin epizodun təkrarını gözləyəcək, görəcəyik və səbirsizlə həmin epizodu gözləyirik. Budur, burada nə baş verdi? Digər kameradan görüntü. Bir qədər anlaşılmaz qaldı düzü. Daha sonra nə baş verdi? Və dərhal qırmızı vərəqə mi buna görə göstərildi Rəşad Sadiqova? Bəli, Rəşad Sadiqovun hər hansı bir etirazı yox idi. Əli Ərağayev məhz çoxluğa görə qırmızı vərəqə göstərildi, amma düzü bu vərəqə qırmızı rəngdə deyildi. Bu episod ən azı qırmızı vərəqəli təsiri bağışlamadı. O dəfələ mübarizə aparacaq son 15 dəqiqəni. İkili olaraq futbolçularına hər hansı bir tapışını verir. Sadəcə sakin oyuna baxır. Qafiyə zərbə indirilir və İkinci gol Qəbələnin qapısından keçir. Bu topun da müəllifi Richard Almeida olur. Penaltini yerinə yetirdi. Sonradansa çəkinmədi, oyunu üzərinə götürdü. Bir xeyli irəlilədikdən sonra sol ayağı ilə qarşı savunma zərbə indirir. Zərbə o qədər də qüvvətli deyildi. Amma ən əsası odur ki, dəqiq oldu. Pizatos da həmin topu görmürdü. Belə qələbə Qəbələnin əlindən gedir. Oyunun əvvəlində üstün durumdaydılar, sonradan heç-heçə oldu və yekunda bax bu şəxs Richard Almeida'nın ucbatından Qəbələ öz azarkeşlərini bu oyunda düşünürəm ki, sevindirə bilmədi. Əfran İsmailova qaytarmamalıydı, bir qədər düşünürəm ki, oyunu öz üzərinə də götürmək olardı. Coşkun Diniyev, amma gənc futbolçudur, gəlin onu qınamayaq. Təcrübə də burada çox vacibdir, üstə gəl təbii ki, əsəbləri də cilovlamaq çox çətindir, belə ki, Qarabağ olduqca çətin bir görüşdə dönüş yarada bilir. Öncə məqlub durumdaydı, sonradansa iki top vura bildi. Çobud bir səhvə oldu. Yaxan qarşın, qolun əlifi bilisin kimdir? Qolun əlifi penaltini qazanan Samir Zərgərov olur. Beləliklə hesab 2-2 olur. Qəbələ 2, Qarabağ 2. 87-ci dəqiqədə bərabərlik qolu Qəbələdən gəlir. Kobud bir səhv, inanılmaz bir səhv. Bəlkə də kariyerası ərzində bağışlanmaz bir səhvə imza atır Rəşad Sadıxov. Bax beləcə topa toxunur, düz topu Samir Zərgərovun qarşısına atır ki, Samir Zərgərov da o mövqeydən topu qapıya göndərməmək çətin idi. Göndərmək çətin idi, nəinki göndərmək.